Azərbaycanın cənubunda yerləşən Masallı rayonu ölkənin ən səfalı yerlərindən biridir. Bu ərazi Lənkəran, Lerik, Yardımlı, Cəlilabad, Neftçala rayonları ilə həmsərhəddir. Şərqdən Xəzər dənizi, qərbdən Talış sıra dağları ilə əhatə olunmuşdur. Masallı qədim qalaları, Yanardağı, isti suyu, nadir ağaclarla zəngin meşələri, billur bulaqları, 200-dən çox qədim və sirli tarixi abidələri ilə diqqəti cəlb edir. Bu il Masallı rayonunun yaradılmasının 95-ci, Masallı şəhərinin isə 65-ci il dönümü qeyd olunur. Bu yubileylər rayona və şəhərə olan sevgini, doğma yurda bağlılığı bir daha nümayiş etdirmək, onun keçmişinə nəzər salmaq və bugünkü nailiyyətlərini təqdir etmək üçün gözəl fürsətdir. Azərbaycan xalqının ümummilli lideri Heydər Əliyev müxtəlif dövrlərdə Masallıya səfərlər etmiş və rayon vətəndaşlarının vətənə olan sevgisini daim yüksək qiymətləndirmişdir. Masallı'da çok zəhmətkeş, əməksevər, vətənpərvər, həqiqi Azərbaycan vətəndaşları yaşayırlar. Masallı coğrafi adının meydana gəlməsi haqqında bu vaxta qədər bir çox mülahizə və rəvayətlər söylənilmiş, tarixi mənbələrdə bu toponim məsəlli, yəni məsəl çəkən yer mənasında səciyyələndirilir. Masallı sözünün Mosullu sözündən yaranması ehtimal edənlər də var. Rayonun ərazisi 721 kvadrat kilometrdir. Hal-hazırda Masallı əhalisi 228 min nəfərə çatmışdır. Rayonun 37 inzibati ərazisində bir şəhər, 2 qəsəbə və 100 kənd olmaqla 103 yaşayış məntəqəsi vardır. Bu ərazi həmçinin İpək yolunun üzərində yerləşdiyi üçün müxtəlif dövrlərdə iqtisadi və mədəni baxımdan əhəmiyyətli mərkəzlərdən biri olmuşdur. 19-cu əsrin ortalarında Astara, Lənkəran, Lerik, Masallı, Yardımlı və Cəlilabad rayonlarının ərazisi Lənkəran qəzası adlanırdı. 8 avqust 1930-cu ildə Masallı inzibati rayonu yaradıldı və Masallının adı respublika xəritəsinə rayon mərkəzi kimi daxil oldu. Masallı rayonu iqtisadi baxımdan kənd təsərrüfatı yönümlüdür. Əsas təsərrüfat sahələri taxılçılıq, tərəvəzçilik, meyvəçilik, çayçılıq və heyvandarlıqdır. Xüsusilə çəltikçilik, sitrus meyvələrinin yetişdirilməsi son illərdə daha da inkişaf etdirilmişdir. Bilək çayı bu subtropik zonanın yeganə iri dağ çayıdır. 1977-ci ildə Ulu Öndər Heydər Əliyevin təşəbbüsü ilə Masallıda Viləkçay su dəryaçasının bünövrəsi qoyulmuşdur. Viləkçay su anbarı həm əkin sahələrinin suvarılmasında mühüm rol oynayır, həm də bu regionun ekoloji mühitinə gözəllik qatır. Bununla yanaşı rayonda sənaye sahələri də inkişaf etməkdədir. Qida emalı müəssisələri, tikinti materialları istehsalı, mebel və digər kiçik sənaye sahələri iqtisadiyyatın şaxələnməsinə töhfə verir. Bu gün 65 yaş tamam olan Masallı şəhəri illər ərzində kənd tipli yaşayış məntəqəsindən müasir infrastrukturla təmin edilmiş, abad intizamlı bir şəhərə çevrilmişdir. Şəhərdə inşa olunmuş yeni məktəbə qədər təhsil müəssisələri, ümumi təhsil məktəbləri, idman kompleksi, parklar, avtomobil yolları və digər ictimai obyektlər Masallının müasir simasını formalaşdırır. Eyni zamanda şəhər mərkəzində yerləşən Heydər Əliyev Mərkəzi Tarix Diyarşünaslıq Muzeyi və digər mədəniyyət ocaqları həm yerli əhali, həm də turistlər üçün dəyərli ziyarət məkanlarıdır. Rayonun sosial sahəsində də əhəmiyyətli addımlar atılmışdır. Yeni tibb müəssisələri, təhsil ocaqları və Asan Həyat kompleksinin ərazisindəki müxtəlif sosial xidmət mərkəzləri əhalinin rifahının yüksəlməsinə xidmət edir. Masallı Asan Həyat Mərkəzində eyni zamanda kənd təsərrüfatı, bank sektoru, sənaye sektoru, regionların inkişafı istiqamətləri də cəmləşib. Burada mənə təqdim edilən innovativ təşəbbüslər əminəm ki, kənd təsərrüfatı, ailə təsərrüfatı sahəsinə də çox böyük təkan verəcək. Masallının inkişafı üçün önəmli addımlar atılmışdır. Rayonun infrastrukturu, sosial infrastruktur layihələri, sənaye, kənd təsərrüfatı layihələri icra edilir. Asan xidmət işçiləri, onların mütləq əksəriyyəti gənclərdir və qızlardır. Ona da çox sevinirəm. Çünki gənclər, xüsusilə qadınlar daha çox işlə təmin edilməlidir. Onların hamısı yerli sakinlərdir və mən çox şadam ki, Masallıda bax, bu işləri biz görə bildik və qısa müddət ərzində bu mərkəzin yaradılmasına nail ola bilmişik. Masallı bölgəsi həm də mətbuat ənənələri ilə tanınır. Burada yerli jurnalistika cəmiyyətin maariflənməsində ictimai fikrin formalaşmasında mühüm rol oynamışdır. 20-ci əsrin ortalarından başlayaraq Masallıda müxtəlif qəzet və jurnallar fəaliyyət göstərmiş, bölgənin tarixi, sosial həyatı, ədəbi mühiti bu nəşrlərdə öz əksini tapmışdır. Yeni Həyat qəzeti rayonda 1932-ci il martın 31-dən fəaliyyətə başlamışdır. Bu tarixdən etibarən qəzet rayonda ictimai, ədəbi, mədəni mübarizə və inkişafın mətbuat vasitəsilə ifadəsi olunmuşdur. Masallıda maarifçilik hər zaman ön planda olmuş. Yazıçı və şairlər, alimlər və ziyalılar Masallıdan çıxaraq Azərbaycan elminə və mədəniyyətinə mühüm töhfələr vermişlər. Mən sizin hamınızın adından bu uzun illərdə Masallı rayonunun yaradılmasında, inkişaf etdirilməsində zəhmətləri olmuş, dünyasını dəyişmiş bütün insanların hamısını Allahdan rəhmət diləyib və qalanlara can sağlığı versin. Bu 95 il ərzində Masallı rayonu Azərbaycan Respublikasının ayrılmaz bir hissəsi kimi həmişə Azərbaycanın ümumi həyatında çox faal iştirak edib, Azərbaycan tarixində Masallı rayonunun yetirdiyi elm, mədəniyyət, səhiyyə, incəsənət xadimləri, hərbçilər və digər sahələrdə olan görkəmli nümayəndələr olub. Bugün biz sadəcə olaraq onların hamısını bir neçə kəlmə ilə yad edirik, lakin onlar haqqında saatlarla danışmaq mümkündür. Masallı torpağı vətənə sədaqəti, igidliyi və qəhrəmanlığı ilə seçilən oğul və qızlar yetişdirmişdir. Rayonun igid övladları ölkənin ərazi bütövlüyü naminə aparılan bütün döyüşlərdə, eləcə də Qarabağ uğrunda gedən müharibələrdə şərəfli döyüş yolu keçmiş, şəhidlik zirvəsinə ucalmışlar. Onlardan Azərbaycanın milli qəhrəmanları, eləcə də döyüş ordeni və medalları ilə təltif olunmuş neçə-neçə oğullar var. Bu müqəddəs torpağın hər qarışı onların qanı ilə sulanmış, adları isə Masallının və bütün Azərbaycanın yaddaşına əbədi həkk olunmuşdur. Bu rəşadət gələcək nəsillərə vətən sevgisinin ən ali nümunəsini miras qoyur. Dövlətimizə öz təşəkkürümüzü bildiririk. Heydər Əliyev Fonduna, Mehriban xanıma, möhtərəm prezidentə öz təşəkkürümüzü bildiririk və əmin edirik ki, sizi bundan da sonra rayonumuzun bütün şəhid ailələrinə diqqət, qayğı artırılacaq. Bu evin açarları və evin də bütün sənədlərini sənə təqdim edirəm. Xeyirli Çox sağ ol. uğurlu Allah olsun. köməyiniz olsun. Sağ ol. Mən bugün böyük məmnuniyyət hissi ilə qeyd edirəm ki, Azərbaycanın torpaqlarının qorunmasında, Azərbaycanın müdafiə olunmasında, Dağlıq Qarabağda və başqa yerlərdə Masallı rayonunda gəncləri, qəhrəman oğulları vuruşublar, döyüşüblər, şücaət göstəriblər, şəhid olublar. Bu günləri bütün şəhidlərin, o cümlədən Masallıdan olan şəhidlərin xatirəsini böyük minnətdarlıq hissi ilə yad edirəm və bəyan edirəm ki, onların qəhrəmanlığı heç vaxt Azərbaycan xalqının tərəfindən unudulmayacaq. Onların gördüyü işlər, onların şəhidliyi daima bizim qəlbimizdə yaşayacaqlar. Masallıda idman həm gənclərin sağlam böyüməsində, həm də rayonun adının Azərbaycan idman tarixində yaşamasında mühüm rol oynayır. Rayonda futbol, güləş, cüdo, boks və digər növləri xüsusi populyarlıq qazanmışdır. Masallı həm də pəhləvanlar yurdu kimi tanınır. Buradan yetişən bir çox güləşçi respublika və beynəlxalq turnirlərdə uğurlar qazanmışdır. İdman məktəblərində yüzlərlə yeniyetmə mütəmadi məşqlərə cəlb olunur. Son illərdə dövlətin idmana göstərdiyi dəstək Masallıda da özünü göstərir. Rayon mərkəzində müasir Olimpiya İdman kompleksi fəaliyyət göstərir. Burada müxtəlif idman növləri üzrə məşqlər keçirilir, turnirlər təşkil olunur. Bu kompleks həm idmançıların hazırlıq bazası, həm də gənclərin asudə vaxtını səmərəli keçirmə mərkəzidir. Masallıda sənətkarlıq ənənələri tarixən qorunub saxlanılır. Hal-hazırda qədim el sənəti ilə məşğul olanlar bu sənətkarlıq nümunələrini bu günədək yaşadıb gələcək nəsillərə ötürürlər. Bu diyar özünün zəngin folkloru ilə də məşhurdur. Masallı 2012-ci ildə Azərbaycanın folklor paytaxtı seçilmiş, eyni zamanda dəfələrlə respublika və beynəlxalq folklor festivallarına ev sahibliyi etmişdir. Masallıda bu kimi tədbirlərin keçirilməsi heç də təsadüfi deyil. Milli folklorumuzun təkrar olunmaz örnəklərini bir daha yaddaşlara qaytarıb yaşadan Halay Folklor Xalq Kollektivi kimi dünyaca məşhur bir mahnı və rəqs ansamblı var. Bu gün Masallı rayonu ölkənin inkişaf etmiş bölgələrindən biri kimi Prezident İlham Əliyevin rəhbərliyi ilə həyata keçirilən regional inkişaf proqramları çərçivəsində daha da yenilənmiş və abadlaşmışdır. Rayon mərkəzi və kəndlərdə aparılan abadlıq, quruculuq işləri, sosial infrastrukturun yaxşılaşdırılması, yerli və ölkə əhəmiyyətli avtomobil yollarının çəkilməsi, kənd təsərrüfatının və turizmin inkişafına yönəlik layihələr Masallının müasir, rahat və perspektivli yaşayış məntəqəsinə çevrilmişdir. Eyni zamanda Cənub iqtisadi zonasına daxil olan Masallı Azərbaycanın gələcək inkişaf konsepsiyasında da mühüm yer tutur. Masallının 95 illik tarixi və şəhərin 65 illik yubileyi bu torpağın keçmişinə ehtiram, bu gününə qürur və gələcəyinə inam hissi ilə qeyd edilir. Bu yubiley Masallı sakinlərinin doğma yurda bağlılığının, zəhmətsevərliyinin və yeniliklərə açıq ruhunun bariz təzahürüdür. Bu əlamətlər gün münasibətilə bütün Masallı sakinlərini təbrik edir, doğma diyarımızda daha böyük uğurlar, əmin-amanlıq və davamlı inkişaf arzulayırıq. Masallıda son illər ərzində böyük işlər görülmüşdür. Bugün də davam etdirilir bu işlər. Xüsusilə rayonun infrastrukturu ilə bağlı layihələr uğurla icra edilir. Mənə verilən məlumata görə yol tikintisi sürətlə gedir. Burada Masallıda təbiət gözəldir, hava təmizdir, dağlar, meşələr, ərzaq məhsulları keyfiyyətlidir. Masallının potensialı böyükdür. Kənd təsərrüfatının inkişafı üçün, turizmin inkişafı üçün sənaye müəssisələri burada yaradılır, iş yerləri yaradılır. Yəni bu işlərə gələcəkdə daha da böyük təkan veriləcək. Çünki hələ görüləsi işlər çoxdur.